Necəsiz? Yaxşıyam. Çox sağ ol. Xoş gəlmisiniz. Kollektivinizlə bir yerdə. Çox minnətdaram sizə. Həmişə siz gələsiniz. Gözəl-gözəl çəkilişlərdə olasınız. Biz sevirik sizi. Sizin kanalı da, özünüzü də. Həmişə hara getsəz sağ gedəsiniz. Salamat qaydasınız. Çox sağ ol. Bibi olaraq nə verdiniz bəyəm? Bibi olaraq bəyəmizə maşını alıb vermişim. Maşını paltar ya. Yox, sürmə maşını paltar ya. Anam kişilər paltar ya. Maşın. Hə, yox. Köhnə dostu maşını alıb vermişim. Dəyimizə. Həqiqətən də bu yoxsa çəkilsin bəli. Hədiyyə elədiniz. Verdiniz artıq. Bəli. Evlənməmişdən qabaq almışam, ta bilmirdi evlənəcək belə tezliklə. O da sizdən hədiyyə oldu. Bəli. Allah xoşbaxt eləsin. Allah başa can versin. Ayağı qardaşımın evinə düşərrə olsun. Sizin qızınızdır. Bəli. Bu da oğlumdur. Bəli. Təbrik edirəm, xoşbəxt olsun dayım oğlu, oğullu qız da olsun. Baysan sən? Yox, mənim bir oğlum var, 5 yaşında, ona da qismət olsun. Bu da bəyimizdir. Çox çəkim adam, mənə yəni sevirəm. Necəsən? Çox sağ ol, yaxşı olasın. Adın nədir? Şövlət. Şöhrət. Şövlətdə olasan, dövlətdə olasan. Neçə yaşın var? 25. 25, gəlinin neçə? 24. 24, ya nətər oldu bək birbirinizi sevirəm? Tanıdıq da. Ona qədər bəyin vasitəsinə, yoxsa özün gördün bəyən? Yox, elə özümüz görüb bəyimiz. Onunuz dondu. Bəli. Artıq bəyimiz hazırdır. Geyinir, gedirik, gəlinimizi götürüb, oradan da gedəcəyik məclisə, xına məclisinə. Sizdə adətdəndir ki, xınada bəy də iştirak eləyir də, hə? Bəy də iştirak eləyir. Bəyin böyründə balaca o biri bəylər gedir də. Bəy də iştirak eləyir. Bəli. Getməlidirlər. Bəli. Bəy tək boşlamaq olmaz. Çox qəşəkdir, əlimizdən alaraq qorxuruq. Yasamaldır bura. Yeni yasamaldır. Yeni yasamalda yaşayır. Qız gəldik, qızı gəlinimizi götürək, gedək məclisə. Məclisə, toy evinə. Toy evinə. İkinci mərtəbədə. İkinci mərtəbədə. Yaxşı, piyada çox qalxmarıq. Hə, çox qalxmarıq. Biz onda qalxaq, bəy gələr. Necəsiz? Çox sağ olun. Siz gəlinimizi nə isiniz? Bacısı. O da sizin kimi gözəldir. Bəli, gözəldir. Salam. Xoş gördük. Xoş gəlmişsiniz. Siz anasısınız. Xeyr, mən qızın qaynanasıyam. Qızın gəlinin bacısının qaynanasıyam. Xoşbəxt olsunlar. Siz də anasısınız, hə? Maşallah, maşallah. Boylu, buxunlu, gözəl qadın. Çox sağ olun, çox sağ olun, çox sağ olun. Çox sağ olun. Allah xoşbəxt eləsin qızınızı. Bütün qızları xoşbəxt eləsin, bütün anaları bəxtəvər eləsin. Balalarından yarısın onları. Amin, amin. Adınız nədir ana? Reyhan xanım. Reyhan xanım. Qızınız hazırdır? Bəh, bəh, bəh. Qızınız sizə oxşayıb. Nə gözəldir. Salamlar, salam. Can nənə, can. Necəsiz? Valla o qədər səni çox istəyirəm. Elə istəyirdim səni görəm. Allah, Allah hamınızı xoşbəxt eləsin. Balalarınızdan yarayasınız. Amin. Xoş günlər görəsiniz. Mənim də Nihanım xoşbəxt olsun. Allah da mən dalım onu xoşbaxt eləsin bana. Amin. Siz qızımızın ana nənəsiniz. Nənəsiyim mən. Riyanın anasıyam. Gözəl qızınız var ey nənə. 5 dənədir elə. Görəsən. 5 də boylu buxunlu maşallah. Görəsən. 5 qız, 5 qızım var, bir oğlum var idi. Allah rəhmət. 21 yaşında hələ ki. Allah rəhmət. Qızlarınızdan qaçanı oldu, yoxsa hamısına toy elədi? Yox. Mənim qızlarım heç biri qaçmıyor, heç biri bir naxələflik eləməyib,
gözəl böyütmüşəm, gözəl tərbiyə vermişəm. Maşallah, maşallah. Gözüm dəyməz. Hamımız var. Gözüm zadım yoxdur, dəyməz. Baş müdürüm, Allah səni də xoşbaxt eləsin, ay oğlum, Allah. Gününüzü həməşə ağ eləsin, bəxtinizi ağ eləsin. Gözəl günlər görəsiniz. Allah hökumətimizə dəyməsin. Allah can sağlığı versin hamınıza, hamınıza baş olsun. Sağ olun. Xonçalar da gəldi. Ay xoş gəldi, xoş bulduq. Həmişə gözəl günlərə gəlirsiniz. Mən o onun eşqinə gəlmişəm. Mən onun eşqinə gəlmişəm. Necəsən? Nihal. Mən bu gözəlimin eşqinə gəlmişəm. Nə deməkdir Nihal? Heç maraqlanmamışan adının mənasını. Yoxdur adının mənası. Gəlin ocağa çəkər, oxşayırsınız tərəfə gəlin. Gəlin ocağa çəkər. Anam kimi oğurlu qızda olsun. Amin. 7 oğlu olsun, bir qızı. Səhmişik, medalını da çəkdik. Qardaşımın evinə düşərli olsun. Bunun ayağı onlara düşsün, onun ayağı da bunlara düşsün. Ruzulu olsun, bərəkətli olsun. Sağlıqlı olsun. Allah peşmançılıq verməsin. İnşallah verməz, yuxusun görmüşəm. Rəhmətli bir qoca nənəm vardı, atamın anası. Yuxunu gördü, səhər dururdu, nağıl elirdi. Həmən yuxu alınırdı. Yuxusun görmüşəm, bu Nihanın əyəqi mənim qardaşımın evinə düşərli olacaq. Oğullu qızda olacaq. Baxtəvərər baxtəvər olacaq. Onun da ailəsi sevinəcək, bizim də ailəmiz sevinəcək. Yuxuma gəlib giribdi. Xoşbəxt olasan qızım. Hər iki ailəyə göz aydınlığı verirəm. Ayağın sayalı olsun. Göllərə sona gəlsin. Tellərin yana gəlsin. Kəşkə bütün qızlara cənnətdən xına gəlsin. Sənin bugünkü günün hamımızın sevincidir. Hamımız sevinirik. Hər iki ailə, nəinki sizin ailələr, bizim də ailəmiz sevinir. Axı sənin bir bacın da bizdədir. Gözəl gəlin, nazlı gəlin, duzlu gəlin. Getdiyin ocağa səadət apar. Qədəmlərin uğurlu olsun. Məhəbbət bağında gönçələr bitir. Neçə oğul yetir, neçə qız yetir. Gəlməyəsən gözə nəzərə gəlin. Sarkına yaxdın da siz apararsınız da bu boyda şehir bayatı bildir. Fatma xanıma daha ehtiyac qalmasın. İstəmərəm çiçək kimi solasan, ömrün boyu belə cavan qalasan. Qız balanı qucağına alasan, oğlunun əlindən tutasan Nihat. Nihan, arzına kamına çatasan Nihan. Sənə Allah xoşbəxt eləsin. Ayağın ruzulu olsun daimin evinə. Xoş gəlirsən həyatımıza. Səni dünyalar qədər istəyirik. İndi adı nədir? Reyhan xanım. Açılmır, qızım. Ay səni. Qabaqladım. Adətdəndir ki, qırqızılı taxmadan öncə hə, danışdı, qızınız danışdı. Adətdəndir ki, qızıllar taxılmamış, niyə taxırsan ki, deyilmə? Heç yox, gətəcək. Bəxtin bu qızın kimi gözəl olsun. Əynindəki libas kimi qırmızı olsun. Allah səni bəxtəvər eləsin. Allah xoşbaxt eləsin. Yəni də aldın, indi get. Aç görək nə verdilər sənə. Adı nədir qızım? Sən adın nədir? Türkan, aç görək nə verdilər sənə. Allah sizi xoşbəxt edir. Həmişə evinizdən gülüş gəlsin. Həmişə xoşbəxt olasınız. Allah sizi bir-birinizdən ayırmasın. Hey Allah, hey Allah. İki ürək, iki can bir-birinə qovuşdu. Xəyalım qanadlanıb yenə göz.
İki ürək, iki can bir-bir ilə qovuşdu. Xəyalım qalalı. Yəriyəm havayam, hər dərdlərə davayam. Onlara gözü dəyən olsalar, gözlərini avaram. Üzəri 50 dənə, əyilsin əyri kənə. Üzərilər çıxdasın, yaman gözlər çıxdasın. Üzərin külünü boynun ardına vururlar. Onda birini də mənə eləyin, nənə. Qadan alım, xoşbəxt olasan. O maraqlı adət idi, bax onu görməmişdim. Üzərin külünü yandırıb boynun arxasına vururlar ki, nəzərdən, gözdən, hifzdən saxlasın. Hamı kimi büyüməndə sevinirəm. Balalarımızın xoş günüdür. Allah xoşbəxt eləsin, Allah yarıtsın, bizə bir pis gün göstərməsin. Ayağı düşərli olsun, qədəmləri mübarək olsun, xoş günə qismət olsun hər işimiz. Sağ olun, gözlərimiz aydın. Amin, amin. Mən də bütün deyilənlərə mən də şərikəm. Allah xoşbəxt eləsin, bəxtəfər eləsin bunları. Bütün cavanlara, bütün gənclərə örnək olsun bunların həyatı. Verilişimizin sponsoru Azərşəkər Kəllə Qəndidir. Kəllə qəndin daha şirini, daha bəlki Azərşəkər. Keçmişdən gələn adət-ənənələrə görə toy, nişan mərasimlərində oğlan evinin xonçalarına konus formalı qənd, kəllə qəndi yerləşdirilir. Qız evinə yollanan zaman kəllə qəndin yerləşdiyi xonçanı obri xonçalardan irəlidə, adət üzrə dəstin önündə oğlanın kiçik qardaşı və ya kiçik oğlan qohumu aparır. Qız gildə oğlan evi bu qəndləri parça-parça doğrayıb nəlbəklərə yığır və şirini kimi qonaqlara paylayırlar.